Tez-tez sual olunur ki, kimlər donor ola bilər və donorlar əməliyyata necə hazırlaşdırılır? Xəstələr müraciət edən zaman biz onlardan donor üçün ilkin şərtlərimiz ondan ibarət olur ki, qan qrupu uyğun olsun, yaşı qaraciyər üçün 18-55 arası, böyrək üçün 18-70 arası, könüllü qaraciyərin verən hər bir kəsi namizədini götürüb gəlsinlər və digər müayinənin hazırlığının digər hissəsini bizim klinika tərəfindən aparılır. Müayinələrimizin əsas məqsədi 3 istiqamətdə olur. Bir, donor özü hansısa bir infeksiyon xəstəliyin və onkoloji xəstəliyin daşıyıcısı olmamalıdır. Özü xəstəyə hansısa bir infeksiya keçirməməlidir. İkincisi, donorun qaraciyərinin ölçüləri və yaxud böyrəksə böyrəkdə əməliyyatı texniki icra eləmək üçün uyğun olmalıdır. Üçüncüsü, donorun özü tam sağlam olmalıdır ki, bu əməliyyatda ola bilən riskləri minimum olsun. Yəni ki, əməliyyata belə deyək ki, dözüb dura bilsin. Bu istiqamətdə donorlar laborator, instrumental müayinələr olunurlar və axırda qərar verilir. Bu kardioloqlar baxır, psixiatrlar baxır. Qaraciyər donorlarında ən çox donorların diskvalifikasiya olmağına səbəb qaraciyərin ölçüləri olur və yaxud da qaraciyər damarlarının variasiyaları olur. Biz burada bundan ötürü xüsusi proqramdan istifadə edirik. Bu qaraciyərin ölçülərini ölçmək üçün olan xüsusi 3D proqramdır. Bu proqramda biz qaraciyəri əməliyyat planlaşması üçün istifadə edirik. Qaraciyərin hardan kəsəcək, sağ payının ölçülərini, sol payın ölçülərini ölçürük. Sağ pay, yəni xəstəyə yetərli olmalıdır, sol pay qalan xəstənin özü üçün yetərli olmalıdır və yaxud da damarların variasiyası, hansı ki, portal venadan, ciyər venası, arteriyaların variasiyası imkan verməlidir ki, bu əməliyyatı texniki icra edək. Qaraciyərin sol payı 30%-dən aşağı olarsa, yəni bu donorun özü üçün təhlükə yaradır. O səbəbdən də bu donorları biz yararsız kimi qəbul edirik. Bilirsiniz ki, donor həyatı biz üçün daha prioritetdir və bütün əməliyyatlarda donorun həyatına öncəlik verilir. Digər problem ola bilir ki, xəstəyə gedən qaraciyərin ölçüsü resipient üçün yetərsiz ola bilər. Onu da, yəni ki, burada bu proqram vasitəsilə ölçüb biz onun xüsusi əmsallarla hesablayırıq və xəstə üçün yetərli olub-olmamağını müəyyənləşdiririk. Və bundan başqa dediyim kimi, burada variasiyalar ola bilər ki, hansı ki, yenə də əməliyyat üçün müəyyən əlavə risklər yarada bilər ki, o da donorun diskvalifikasiya olmağına səbəb ola bilər. Donor əməliyyatının da, resipient əməliyyatının da yüksək keyfiyyətlə və çox uğurla başa çatması birbaşa donorun əməliyyata hazırlıq prosesindən asılıdır. Ona görə də biz donorun əməliyyata hazırlanmasının bu mərhələsinə çox önəm veririk.